Yanvar ayının 15-də saat 21:15-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadi sərhəd dəstəsinin Füzuli rayonunun Böyük Bəhmanlı kəndi yaxınlığında yerləşən Sərəzda stavasının xidmət ərazisində sərhəd naryadı tərəfindən termal video müşahidə kamerası vasitəsilə 3 nəfər naməlum şəxsin İrandan Azərbaycan istiqamətində dövlət sərhədini pozması müşahidə edilib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Sərhəd naryadının qanuni tələblərindən məhəl qoymayan sərhəd pozucularına qarşı Azərbaycan Respublikası Dövlət Sərhədi haqqında Qanunun tələblərinə uyğun olaraq Sərhəd naryadı xəbərdarlıq məqsədi ilə silahdan istifadə edib. Havanın qaranlıq və releyfin mürəkkəb olmasından istifadə edən sərhəd pozucuları geriyə İran istiqamətinə qaçıblar. Dövlət Sərhəd Xidmətindən bildirilib ki, Sərhəddəki stavasının xidmətə rəssi qapadılıb, texniki video müşahidə kameraları və müşahidə kəşfiyyat xarakterli pilotsuz uçuş aparatları vasitəsilə Bir sərhəd pozucusunun yeri müəyyən edilərək sərhəd nariyada tərəfindən saxlanılıb. İlkindin dindirmə zamanı saxlanılan şəxsin 97-ci il təvəllüdlü İran vətəndaşı Rezaei Murtuza Məcidovlu olması və İrandan Azərbaycan Respublikasına narkotik vasitə keçirmə məqsədi ilə gəldikləri müəyyən edilib. Keçirilmiş tərəfdaşlıq daxtarışı və əməliyyat tədbirlərinin nəticəsində 3 ədəd bağlamada ümumi çəkisi 24 kq 285 qram narkotik vasitə olan marixuana aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.